Son illərdə ciddi maliyyə problemləri yaşayan Barselonanın nə qədər kredit borcu olduğu məlum olub. İspaniya mətbuatının əldə etdiyi məlumata görə, Blaugrana'nın ümumilikdə 1,4 milyard avro borcu var və klub qarşıdakı 8 il ərzində bu məbləğ üzrə ödənişləri təmin etməlidir. Lakin analitiklər hesab edir ki, Barsa yaxın illər ərzində tələb olunan məbləğə sahib ola bilməyəcək. Onlar klubun bu borcları bağlamaq üçün yeni kreditlər götürməyə məcbur olacağını bildirirlər. Buna baxmayaraq, ekspertlər Barselonanın hazırki maliyyə vəziyyətini ötən illərlə müqayisədə daha stabil hesab edirlər. Xatırladaq ki, Katalonyalılar bu problemlər səbəbindən son illərdə vacib futbolçularla vidalaşmalı olublar. Lionel Messi, Gerard Piqué, Jordi Alba və Sergi Busquets kimi ulduzlar məhz maliyyə çətinlikləri ilə əlaqədar klubu tərk ediblər.